Şəhla, ilk saatda bizə iki tərəfli münasibətlərdən, Azərbaycan-Qırğızıstan münasibətlərindən və keçiriləcək görüşlərdən söhbət açdın. Amma istərdim ki, hal-hazırda hansı görüşlər keçirilib və indiyə olan məlumatlar nələrdir, onları bizimlə bölüşəsən. Əlbəttə, Gülşən, diqqətinizə çatdıracağım. Qeyd etdiyimiz kimi, hələ də görüşlər davam etdirilir. Yenilənən informasiyanı sizinlə bölüşmək istəyirəm. Bir məsələni bir daha diqqətə çatdırım. Çünki bu ölkə başçısı İlham Əliyevin Qırğızıstana ilk dövlət səfəridir deyə bilərik. Bu səfər çərçivəsində proqramda olan əsas məqamlardan biri aprel görüşlərində iki ölkə liderinin Azərbaycanda keçirilən görüşündə əldə edilən razılıq ondan ibarət idi ki, imzalanan sənəd ondan ibarət idi ki, dövlətlərarası şura yaradılsın və bu gün artıq həmin şuranın birinci dövlətlərarası Şuranın ilk iclası keçirilir. Biz az əvvəl verilişin birinci hissəsində diqqətinizə çatdırmışdıq. Həmin hissədə iki liderin təkbətək olaraq görüşü keçirildi bu dövlətlərarası Şuranın iclası çərçivəsində. Diqqətimi çəkən məqam ondan ibarət idi ki, iki liderlə yanaşı eyni zamanda Azərbaycan tərəfindən Müdafiə Naziri Zakir Həsənov, İqtisadiyyat Naziri Mikayıl Cabbarov, eyni zamanda diqqətinizə çatdıraq ki, Xarici İşlər Naziri Ceyhun Bayramov da iştirak edirdi. Bu onu deməyə əsas verir ki, yeni, çünki bu görüşdən sonra, yəni təkbətək görüş təqribən yarım saat davam etdi deyə bilərik. Bu yarım saatin yekununda isə hazırda hər iki ölkə tərəfindən nümayəndə heyətinin iştirakı ilə, yəni Müdafiə Nazirləri, Xarici İşlər Naziri, eyni zamanda İqtisadiyyat Naziri daxil olmaqla kənd təsərrüfatı və mədəniyyət sahəsində də qarşılıqlı əməkdaşlıq üçün həmin ölkələrin nazirləri iştirak edir və eyni zamanda prezident də iştirak edir və hazırda monitorda mən rejissorumuzdan xahiş edəcəm Namiqdən həmin görüntüləri ekranlara gətirsin. Çünki hazırda biz virtual olaraq görüşü izləyə bilərik deyə diqqətinizə çatdırım. Bu görüşdən sonra isə sənəd imzalanacaq hər iki ölkə rəsmiləri tərəfindən və təqribən 9 sənədin imzalanması eyni zamanda müştərək inkişaf fondunun yaradılmasına dair bir gözlənti var. Bu da yaxın dəqiqələrdə açıqlanacaq. Ardınca isə hər iki ölkə liderinin mətbuata birgə açıqlaması olacaq. Onu diqqətinizə çatdırım və bir məqamı xüsus olaraq vurğulayım. Qeyd etdiyim kimi hər üç təkbətək görüşdə üç nazirin iştirakı, yəni Müdafiə Naziri, Xarici İşlər Naziri və İqtisadiyyat Nazirinin iştirak etməsi onu demək əsas verir ki, imzalanacaq sənəddə həm hərbi sahədə, eyni zamanda iqtisadi sahədə bir əməkdaşlıq nəzərdə tutulur. Bundan əvvəlki görüşdə, yəni aprelin 20-sində Qırğız Respublikasının prezidenti Azərbaycana gələndə imzalanan sənədlər arasında diqqət çəkən məqam strateji əməkdaşlıq bəyannaməsi idi. Çünki bu kifayət qədər önəmli bir məqamdır. Təkcə Qırğızıstanla deyil, Azərbaycan belə bir sənəddə Türkiyə ilə Şuşa bəyannaməsi imzaladı, Qazaxıstanla və Özbəkistanla da imzalayıb deyə bilərik. Bu Azərbaycanın həm ərazi bütövlüyünün dəstəklənməsi, eyni zamanda təhdid olarsa iki tərəfli əməkdaşlığı gündəmə gətirir deyə bilərik. Bu baxımdan da bugünkü görüşdə Müdafiə Nazirinin iştirakının olması bu sənədin daha da təkmilləşdirilməsi və yaxud da yeni bir sənədin imzalanması ehtimalını artırır deyə bilərik. Və əsas bir məqam ondan ibarətdir ki, hər iki ölkənin iki tərəfli olaraq iqtisadiyyatın daha da artırılmasına imkan verəcək bir şəraiti var deyə bilərik. Azərbaycanın geostrateji mövqeyi, Qırğızıstanın isə mərkəzi Asiyada bir lokomotiv təşkil etməsi bunu deməyə əsas verir. Artıq yeni reallıqda yeni bir format yaranıb, orta dəhliz yaranıb və bu orta dəhliz imkan verir ki, artıq Çindən, Qazaxıstandan gələn məhsullar Azərbaycan üzərindən, Türkiyə üzərindən Avropa bazarlarına çıxarılsın və burada Azərbaycan və Qırğızıstanın təbii ki, işbirliyi nəticəsində biz bunu görə bilərik və hər iki ölkə rəsmilərinin də dilə gətirdiyi iqtisadiyyat sahəsində vəziyyət daha da təkmilləşdirilməsini də bu devizi də nəzərə alsaq, gözlənilir ki, bugün həm iqtisadiyyat sahədə, həm kənd təsərrüfatı sahəsində, həm mədəniyyət sahəsində yeni sənədlər imzalansın. Və diqqətinizə çatdıraq ki, bugün bu münasibətlərin yüksələn xətlə inkişaf etdirilməsinin önəmli bir tərəfi Azərbaycanın türk dili dövlətlərlə əlaqəsinin daha da möhkəmləndirilməsi, iqtisadi sahədə eyni zamanda Avropa bazarlarında rolunun artırılmasıdır deyə bilərik. Və bugün bu marşrutun əsas hissəsinin Azərbaycandan keçməsini nəzərə alsaq və qarşıdakı dönəmdə Zəngəzur dəhlizi açıldıqdan sonra bu proses daha da sürətlənəcək və iqtisadiyyatın inkişafına töhfə verəcəyini nəzərə alsaq, nəinki Azərbaycan xarici siyasətində Mərkəzi Asiya ölkələrini, türk dilli ölkələri ön plana çıxarır, eyni zamanda həmin ölkələr də Azərbaycanla bugün eyni əməkdaşlığı qurur deyə bilərik. Və
bir daha diqqətinizə çatdırım. Artıq diplomatik təmaslar Azərbaycanla Qırğızistan arasında 1993-cü ildən bəllidir və bu ildən etibarən iki tərəfli olaraq, qarşılıqlı olaraq addımlar atılmaqdadır və biz bugün bu addımların yüksələn xətlə davam etdiyinin şahidi oluruq. Qarşıdakı dönəmlərdə də artıq birgə tədbirlər keçiriləcəyi nəzərdə tutulur. Eyni zamanda diqqətinizə çatdıraq ki, təkcə Qırğızistan deyil, digər Mərkəzi Asiya ölkəsi olan Qazaxıstanla ortaq addımların atılması gözlənilir yaxın günlərdə. Odur ki, hazırda bir daha diqqətinizi çatdıraq ki, bu saata yenilənən məlumatlar bundan ibarətdir. Amma irəliyən saatlarda artıq yekun sənədləri və hər iki ölkə liderinin mətbuata açıqlamasını ekranlara gətirəcəyik.